Home Studio. Ay gidim. Don Az ve Hayal Production təqdim edir. Çok sevirəm, axı sən yar dərmanım, mən sən tərk etsən ölərəm. Axı sən yar dərmanım, mən sən tərk etsən ölərəm. Bir də şans ver, bir də bağışla. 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 Sözü yaşlı, koymuşamsa seni göz yaşlı. Bir de şans ver, bir de bağışla. Koymuşamsa seni göz yaşlı. Bir de şans ver, bir de bağışla. Bir de şans ver. Awesome.